Veyplərdən istifadə edən insanlar ksilazin adlı təhlükəli bir maddəni tənəffüs yolu ilə orqanizmə daxil olma riski ilə özləşir. İngiltərə mütəxəssisləri bəzi məhsullarda zombi dərmanı adlanan ksilazinin var olduğunu iddia edirlər. Ksilazin baytarlar tərəfindən inək və at kimi iri heyvanları sakitləşdirmək üçün istifadə olunur. Böyük Britaniyada araşdırma nəticəsində məlum olub ki, veyplərin tərkibində çox miqdarda ksilazin var. Qeyd edək ki, bu maddə narkotik vasitələrdə də geniş istifadə olunur və insanın orqanizmini getdikcə sıradan çıxarır. Mütəxəssislər veyp və narkotik istifadəçilərinə mütəmadi olaraq ciddi maarifləndirici xəbərdarlıq etməyin vacibliyini vurğulayıblar.